işarələr. Valla bilmirəm. Hə, bu karbonun alatrobik şəkil dəyişməsidir. Bəs yuxarıdakı? Onu bilmirəm. İlk dəfə görüyorum yani. Yaxşı verdi sual. Gedib məşq eləyək onu, öyrənək görək nədir? Çevrə, həndəsə aytdı. Aha. Çevrə daxilinə çəkilmiş, çox bucaqlı. Aha, bəs bu nədir? Üzvü kimyada. Bu nəsə kimyəvi formalardır burada. Aha, bəs yuxarıdakı? Da Vinci şeyini oxu. Yox, bilmirəm nədir. Hamısı burada görürəm, burada kimyəvidir, burada həndəsəvidir. Burada bu pləkanlarla insandan mənasını bilmirəm. Yox, bilmirəm. Yəni hansı kimyə birləşmədir, onu bilmirəm. Fikir verməmişəm. O, onun nişanıdır da. Məsəl üçün, o ilə bilinir ki, bu keyfiyyətli puldur da. O elementlərdir, kimyəvi formu. Bəli. Bəs bu? Bax, o... Astronomik deyəsən bir. Onun yekəsi də var burada, bax. Burada yekə forması da var. Yox, yekə forması da var. Ha, onu biləmsən, cəm nədir o, yəni nəyin işarəsidir? Bunu bildim ki, kimyaya aiddir bu. Kimya... Nə? Abini bilmirsiniz. Yox, xeyir. Kimyəvi elementlər də, deyim də sizə, 1, 2, 3, H6, o nəsə belə bir şey, xoşu tam yadımda deyil. Bəs bu? Onu da yalan deyərəm. Yox. O yalan deyərəm. Aha, bu benzoldur. Bunu sor. Aha, bunlar bir-birinə bağlıdır. Baxmaqlar. Səhv eləmirəmsə bu benzoldur. Səhv eləmirəmsə. Bu benzoldur. Bu, demək, dairədir. Bu, daxilində bir beş buzağı. Cabra, səhv eləmirəm, cabra. Yox, bunu tam olaraq deyə bilməyiz, amma bu benzoldur. Yəni, bu hər birin deyilir. Lazımdır, yoxsa? Bir bu figuru, bir formu. Bunun hər bir içində olanlar demək lazımdır. Yoxsa ümumilikdə o nədir, yəni onu soruşur? Ümumilikdə yox. Yəni konkret adı var? Konkret adı var mı? Olmalıdır yəqin. Amma bu benzoldur.